Değerli dostlar, bax belə əkdiyim ağaçları gəlib belə qəşəng sulayıram. Böyünləri dibinin alağı var idi, təmizlədim. Sonra bax belə qəşəng kənəsinə suladım. Bax belə qəşəng kənəsinə suladım. Bax belə alağını elədim. İnşallah ki böyüyərlər. Bax belə. Belə bax möhtəşəmdir. Bax belə yolkaları qəşəng suladım. Diblərini şlankla doldurdum. Bu da belə setkadır. Yolun qırağı ilə qəşəng də torpaqda bitər inşallah. Bu da ağacın yanında belə böyük bir daş. Bir dənə də böyük daş buradadır. Belə həm də ağaçları küləkdən müdafiə edir. Bu da belə ağaçları qəşəng. Qırağının alaqların zadını da vurdum ki qoy həm yol qəşəng səliqəli olsun, həm də qoy ağaçları bir rahat nəfəs alsın. Bax böyləcə qəşəng kənəsinə bax. Suladım. Belə diblərini doldurdum. Bax diblərini belə doldurdum. Bax belə qəşəng. Bunları xeyli vaxt əhmişəm. Dostu alaq-malaq basmışdı. Gəldim indi. Belə suladım. Dibinin otunun alağın zadını da güdüm elədim ki qoy ağaçlar sərbəst şəkildə rahat nəfəs alsınlar. Bax belə yolka ağacı ümumiyyətlə gözəl ağacdır. Havanı da təmizləyir. Həm də yolun qırağında elə həm də şəkillər ki yola da qəşəng əzər verir. Bax bu da mənim neçə il bundan qabaq çəkdiyim setkadır. Bax belə bir yolun qırağı ilə bax beləcə qəşəngdir. Ağaçlarla da bıxçalar da vurub bağlamışam ki külək tərp atmasın. Bax belə. İndi bax belə dibləri də belə həmişə su vermək lazımdır ki qurumasın. Alağı zad basmışdı, ağaçlar görükmürdü. Keçən dəfə də çəkmişdim, mürəqəllıq idi. Gəlib belə təmizlədim. İnşallah böyüyəndə yolla gəlib gedən adamlara da qəşəng burada zövq verəcək. Yolun qırağı ilə yolkalar. Həmişə elə görmüşük rayonlara da gedəndə görürsən ki yolların qırağı ilə yolka zad açırlar. Adətən də elə o da bir bəzəyi verir ağaçlara da bax belə. Bax belə təcəklər. Bu da daşdır burada yolun qırağında. Ağacıdan küləkdən müdafiə edir. Bir daş da bir bax budur. Bax bu da mənimdir, setkamdır. Neçə il bundan qabaq çəkmişdim. Ağaçları da elə çoxdan əhmişəm. Prosto ara sıra vaxtım olur gəlir də. İşlə də əlaqədar. Mən tez-tez gələ bilmirəm. Belə burada da indi sağ olsun elə yaxında yaşayan qohumlar zatlar Allah köməklərində olsun. Gəlib sulayırlar. Yaşasındır. Sonrasına başqa qohumlar elə çimin rəvəsinə düşür, gəlir sulayır. Bax belə. Gözəl, bax belə. Bax belə bu mənim yolun qırağı ilə, bax belə bu mənim setkamdır. Baxın, bax belə bir de, bax. Setka, bu qırağı ilə belə ağaçlarda əhmişəm. Düzdür, hala balacadılar. Bir ay olar ki, elə belə əhmişəm. Gəlib arasına da qulluq edirəm. Belə. Prosto bunlar lap balacaydılar. Biraz indi böyüyüblər maşallah. Zat verilib deyil. Böyüyüblər, bax belə bir de, bax bu yolun qırağı ilə belə əhmişik. Bunlar inşallah indi böyüyəcəklər. Bax belə. Bax belə böyüyəcəklər. Belə qəşəng yolkalardır. Sosial şəbəkələrdən də məni izləyənlər qəşəng tanıyır. Elə mən həmişə əlimdən gəldiyi qədər, bacardığım qədər yaxşılıqlar da eləmişəm. Elə nə qədər ömrüm də var, eləyəcəm.